Salam hər vaxtınız, xeyir olsun hörmətli izləyicilərimiz. Bugün sizə Ramanı qəsəbəsində şəxsi özünə tikilmə və hazırda yaşayış olan həyət evimizi təqdim edirəm. Evimiz 5 sot torpaq sahəsinin içindədir, yerdən də 4 daş kürsüsü var. Həyətində növbə-növ meyvə ağacları var, həm kladovkası, həm sanitar qovşaq yerləşir həyətdə. Evin 2 dənə giriş qapısı var. 5 sotun içində 6 otaqdır, təxminən də 150 kvadrat evin ümumi sahəsidir. Bu evimizin dəhliz hissəsidir. Evimiz yerləşir Sabunçu rayonu, Ramana Safxoz qəsəbəsində. Bu yataq otaqlarıdır. Dəyərli izləyicilərim, tək evin qonaq otağını sizə göstərə bilməyəcəm. Ev sahibləri orada əyləşdiyinə görə. Bu da evimizin mətbəxi. Evdə istilik sistemi kombidir. Mətbəx mebeli satış zamanı evin içində qalır. Qazı suyu ışığı daimi fasiləsizdir. Məlumatları bir daha təkrar edirəm. Sabunçu rayonu, Ramana Safxoz qəsəbəsidir. Bu da evin ikinci giriş qapısı. 5 sotda 6 otaq, 150 kvadratlıq ev, qiyməti 65 min manat. Real alıcıya da qiymətdə indirim olunacaq. Evin sənədi bələdiyyə sənəddir. Onu da qeyd edim ki, köhnə sənədlərdən. Bu da sonuncu yataq otağı. Evlə bağlı əlavə nə sualınız varsa, zəng edin, məlumat alın. Videomuzu sona qədər izlədiyiniz üçün təşəkkürlər.